Cavadzadə balinsasına tibbi sığorta ilə müraciət oldum. Orada Mursullayev Pərviz şöbənin baş həkimi mənə götürdü, rengensiz, üzəsiz cinsiyyət orqanımdan keçirtdi və zədələdi oranı. Sonra da səhv resept yazdı. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Şofiq Fərzəliyev bildirir ki, o may ayında böyrəyində daş olması səbəbindən Bakıda yerləşən Cavazadə adına xəstəxanaya gedib və orada olan şöbə müdürü Pərviz Nursullayevin onu heç bir müayinədən keçirmədən əməliyyətə götürdüyünü və beləliklə onun sağlamlığına ziyan vurduğunu deyir. Əlavə edir ki, yenidən başqa xəstəxanada əməliyyat olunduqdan sonra məsələ ilə bağlı prokurorluğa müraciət edərək ərizə yazıb. Vətəndaş qeyd edir ki, həkim səhlənkarlığı ucubatından sağlamlığından olub və işləyib ailəsini dolandıra bilmir. O kanalımız vasitəsilə baş prokuror Kamran Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini və ona dəymiş ziyanın ödənilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Cavadzadə balinsasına tibbi sığorta ilə müraciət oldum. Orada Mursullayev Pərviz şöbənin baş həkimi mənə götürdü, rengensiz, üzəsiz 2-də Cavadzadə bağlandı, qaldırdı yuxarı 5-ə qədər alətdən, tel kimi bir alət var, o ilə cinsiyyət orqanımdan keçirtdi və zədələdi oranı. Sonra da səhv resept yazdı. Səhər gündə Xətai qospitalına düşdüm, böyrəyim pərdə və kanallar, cinsiyyət orqanım yaman bərbat halda əməliyyata girdim. Həmin həkimin səhlənkarlığı uzman. Turan, Xətaidə Turan qospitalı. Nə dedilər? Orada dedi ki, yəni pərdədir, kanaldır, zədələnib, mı kim eləyib? Dedim ki, Cavadzadədə şöbə müdiri Mursullayev Pərviz. Və onlar da əməliyyata dedi, təcili götürülməli, qan sidiyə vermişdi, zəhərlənmə. Böyrək atqaza gedmişdi, elə bir ağrınıram, şikayətim odur ki, yəni o həkim mən səhhətimə ziyan vurdu, başqa vətəndaşların səhhətinə ziyan vurmaz. Baş prokurorluğadır Kamran Əliyevə mən maddi və mənəvi ziyan dəyib onu ödənilsin. Mənim işimə ciddi baxılsın.